Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun dəvəti ilə Moskvada Xarici İşlər Naziri Cihun Bayramov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan arasında danışıqlar aparılıb. Xarici İşlər Nazirliyi ilə bildirilib ki, Nazir Cihun Bayramovla Ararat Mirzoyan Azərbaycan, Ermənistan və Rusiya liderlərinin üçtərəfli bəyanatlarının icrası ilə bağlı mövqeylərini təqdim ediblər. Tərəflər sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında saziş layihəsi üzərində işi davam etdirib. Eyni zamanda tərəflər arasında hələ də fikir ayrılıqlarının mövcud olduğu mövzular ətrafında konstruktiv fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Xarici İşlər Nazirliyinin rəhbərləri Azərbaycan və Ermənistan arasında danışıqların təşkilinə görə Rusiya tərəfinə minnətdarlıqlarını bildirib və müzakirələri davam etdirmək barədə razılığa gəliblər.